Ben buradan Kaliningradlı kardeşlerimi salamlayacağım. Ahırki deyəsən kameranı açdılar. Qoşuldular refirə. Eşk olsun. Özür istəyirəm. Hamını salamlayıram. Salamünaleyküm Qurban bəy. Vəaleykum salam və rəhmətullah və bərəkətu. Necəsiniz? Bayaqdan niyə qoşula bilmirsiniz? Səsiniz gəlir, özünüz yoxsunuz. Bağışlayın sən Allah Qurban bəy. Nəsə bir xamlıqdır da bu. Siz demiş. Hələ biz kamera açmağı da bacarmırıq. Düzələcəyik, yavaş yavaş öyrənəcəyik. Qasaqaş deyil ki. Biz sizi salamlayırıq Qurban bəy. Bizi görürsünüz da Qurban bəy. Sizi tək mən görməm. Sizi bütün dünya azərbaycanlıları görür. Bəli, bəli. Biz Azəri Firodov ailəsini və sizi salamlayırıq. Və orada iştirak edən qardaşlarımızı da salamlayırıq Qurban bəy. Qurban bəy, biz büyüncü nəyə görə yığılmışıq? Təşkilatlandığımız barədə nə bilim mariflənmə bu ümumiyyətlə bizə Kaliningradda nələr baş verir o sizə nəsə məlumat vermək istəyirdik. Buyurun. Qurban bəy, bizdə Kaliningradda cəmaat Avropa tiplidir da burada cəmaat. Nəsə cəmaat burada sabahlıdır. Sabahlıdır, öyle her şeyi başa düşür Qurban bəy. O telefonu elə qoyun ki, danışan adam tam görsənsin. Ya da bir dəfə kənardan görsün, əlində telefonu idarə eləsin. Çəksin ağıllı başlı. Açamam. Öyrənin belə şeylərə. Bir dənə cavan oğlan tapa bilmirsiniz. Çünki gəlsin, qulluq eləsin. Kənardan çəksin sizi. İndi görürsünüz Qurban bəy bizi. Ya sizi görürük, bəli. Bağışlayın Qurban bəy, sən Allah. Vaxtınızı da alırıq Qurban bəy. Qurban bəy, buradakı uşaqlar yenə elə həmin uşaqlardır, həmişə yığılan uşaqlardır. Hamısı da sizi salamlayırlar. Belarusiyada axırıncı vaxtlar indi olan hadisələri biz öz aramızda biraz absurdat elədik. Yəni müzakirə elədiniz. Müzakirə elədik, bəli, bağışlayın rus dilində danışdığıma görə. Olan şeydir. Qurban bəy, biz də başa düşə bilmirik. Biz niyə axı Belarusiya kimi ola bilmirik? Bax, bu çox maraqlıdır, Qurban bəy. Hamı başa düşür, hamı razılaşır, hamı ilə söhbət edirsən, diyalog aparırsan, hamı razılaşır. Hamı razıdır ki, bəli, biz də hər şeyi başa düşürük, biz də hər şeyi olduğu kimi görürük, amma bəs nəyə görə biz də Belarusiya kimi deyilik? Biz niyə ayağa qalxa bilmirik Belaruslar kimi? Bu bir sualdır, Qurban bəy. Ki, uşaqlar da işitsin. İndi suala biz faktdan cavab verərik, heyb yox. İndi cavab verirsiniz, yoxsa... Onda bir dənə səbirli olun, diqqətən, ekrana baxın. Bizdən gələsiniz. Bunlar yudan gəldi, bir qanimət dedim, mən də bilmirəm, bu qanimətlə mənə bir cəhət düzəldəcək. Üç gündən sonra görüşdüyüm, dedi ki, bizə nə var, mən videonu... Kimə görüşdün sən, kimə deymişdin yeri olur? Həli gəl, bir qaqılı söndüm. Paylaşın, dostum. Mən burada rəkir tuttum, qurban kişi. Rəkir mənə dedi ki, sənə ki, vizə düzəldirəm, Qollandiya çıx get. Dedim, okey, düzəl, 1000 avro. Dedim, düzəl. Mənə 3 gündən sonra zəng elədi, görüşdüm həmən rəkirlə, yenə. İndi mənə sevinirəm ki, şurada düzəldim həmişim. Mənə dedi ki, bilirsən nə var, mən bu vizanı çərəz Turantemə düzəldirdim sənə üçün. Qəniməti tanıyırsan, dedim, tanıyıram. Dedim, mən ona çıxdım. Dedim ki, belə-belə bir yeriniz var, problem var, ona vizə düzəltmək lazımdır. O da mənə bu videonu göndərdi. Dedim, nədə, mənim düşmənimdir, bu istihbaratçıdır bu. Donbasa köməkli edir, bu tutmaq lazımdır o şubu. Ay, Allah, sağ edəm. Bir dənə video vardı, Donbasa köməkli eləmişdim, nə bərməşizat göndərmişdim. Ancaq period. Elə bini aparıb tikə-tikədə doğratalar da qorxmayın, dostlar. Mən öz səs yazımını saxlamışdım uşaqlara. Demişdim, əgər mənə aparsalar, çək, birdən çəkiliş eləcəklər. Elə bini plan sözü deyilən, plan sözü deyilən, mənə inanmayın. Mənə inanmayın. Ancaq mübarizə period, qorxmayın. Bu metodu ispisalini olar ki, aparırdıraq elə bini və göstərək ki, biz belə eləyə bilirik. Bunu mən deməli, əzən vətənlər göstərirəm, diqqətlə qulaq alsın. Eşidirsiniz də? Elvin İsayev hələ azadlıqda olanda öz dili ilə başına nə gəlir, onu kim satıb deyir. Azərbaycan müxalifətində son 20 neçə ildir belə adamların yerləşdirilməsi nəticəsində xalq bir araya gələ bilməyib. Biri bu, faktın biri budur. İkincisi, baxın, yönünə baş verir. Deməli, bu alçaqlıq edən adamlar
Yine de 3-4 gün başlayıp bir 6-7'de bundan kabak hatırlayırsınız da. Mənim hakkımda güya mən İran agentiye. Güya London'u ne bileyim İran'ın buradaki səfirliyi. Mənə 3000 pound ayda pul verir. Bunu da Xamenei'ye məruz ediblər ki, bəs cənab Xamenei tapışıqı deyilədi, bu qurbanla danışdı, ona üçün pul verəcək. Azərbaycandakı şiyelerin, maraqların qoruyacaq qurban. Mən bunu o vaxtı mənə göndərəndə göndərdim hörmətli Mahmud Ali Çöyrəqanlıya ki, Mahmud Ali bəy, bu nədir belə bu? Bu nə sənətdir? Oxu mənə bunun mənasını başa sal. O da güldü, bana dedi ki, 10 gün bundan qabaq bunu mənə göndəriblər, qurban bəy. Mən o göndərəni deyə qandırmışam ki, əvvəla bu sənədin bir tərtibatına baxın görün bunu. İranın dəftərxanası belə bir şey hazırlaya bilər, yaza bilər, yoxsa yox. İkinci də Xamneyinin dəftərxanası nə baxdım belə proxodlu duvar deyilir ruslar. Vurubdu ki, hər girən elə gedir orada sənə götürür, yayır ora bura. Üçüncü də doğrudan da əgər Xamneyinin dəftərxanası uğurlanıbsa, bu Qurban Məmmədovdan başqa bir sənət çıxmayıb ortalığa, onu da yayılar baxaq. Dostlar, xalqımızın birləşməsinə mani olan, öz içimizdə olan dırnaqarası müxalifətdir. Rejimin qoyduğu milyardlarla puldur. Bu reallıqdır. Arif bəy xoş gördü deyəsən Kazan da qoşulub. Salamun aleyküm. Və aleyküm salam və rəhmətullah və bərəkatuhu. Gəlin belə eləyək. Kaliningradla qutaraq. Kaliningradla qutaraq. Hamı mikrofonu söndürsün. Çünki mikrofonlar fəal olanda çıxır efirə. Mən mikrofonları söndürürəm indi. Kazanı da söndürdüm. Rəhim Qazi, Hüseyin Qazi efirdədir. Sağ olsun. Salamlayıram. Kaliningrad söz sizdə. Bəli. Başa düşdü. Qurban bəy. Deməli içərimizdə olan belə çıxır ki, bizim içərimizdə olan satqınlar bizə imkan vermir. Yani tabiqa da aparırlar deyəm mən. Belə çıxır da Qurban bəy. Bəli, bəli, yox. Biri də budur. Biri də aramızda, içimizdə olan bu işverənlərdir, bu satqınlardır. Dezinformasiya yayınlar dayanmadan işləyirlər. Bir adam da demiş ki, bir faktoma qoy ortalığa, bu qutaraqda bu şeyləri. Və iki yarım lira qurban haqqında danışırsınız. Bak Kaliningrad'da sizlerin bir araya gelmesinin sebepkarı. Nedir? Niye siz indi de gelmemişsiniz bir araya? Ne oldu geldiniz bir araya? Siz yok idiniz Qurban bəy. Mesela özür istedim, bu tövbe benim şahsiyetimden geçmir ha. Bu bir prosesdir. Allah Teala indi bunu getirmiş, ben düşmüşüm bu ortalığa. Bu işi aparan yok idi bugüne kadar. O işi biz aparız sizden bir yerde. Mən başladım, sen koşuldun. Sen başladın, koşun koşuldu. Koşun yaxşı hareket elədi, obisi koşuldu. İşin qaydası belədir. Belarus xalqı buradan bir daha salamlayıram və eşq olsun deyirəm. Amma heç bir keyfiyyəti ilə bizdən üstün deyil ki, biz də Allah yaradıb, onları da yaradıb. Biz Rusiya imperiyasına qarşı tankların qarşıda çıxanda Belarus xalqı pasiv vəziyyətdə idi. Amma indi elə hadisələr baş verir ki, Azərbaycanda. Xalq kənarda qalsa, mən bunu demək deyirəm hamıya. Biz daha dəhşətli problemlərin quyunun da dibində düşəcəyik. Bilirsiniz niyə? Dəfələrini demişəm mən. Azərbaycanda hakimiyyətin dəyişilməsi, əzizim vətənlər, xalqın iştirakı olmasa, xalqın iştirakı ilə olmasa, hansısa mafiyoz qruplar, hansısa klanlar, hansısa yerlibazlıq, qohumbazlıq əsasında hakimiyyətə kim nəsə gələcəklərsə, onu bilin, o sənin üçün gəlməyəcək, xalq üçün gəlməyəcək. Bu dəqiqə mən oturmuşam, əzizim vətənlər. Efirdə bir Allah şahidi, gördünüz bu insanların heç birini şəxsən mən tanımıram. Əvvəldən tanımamışam Müşfiq Ağazadə, deməli, istidə olmağına. Hüseyin Qazıyevi də Rəhim Qazıyevə görə tanımışam əvvəldən. Heç kəs tanımıram. Amma bizi bir araya gətirən bir ideya var. Belədədən seçki olacaq, yığışacaq bir yerə. Məsləhətləşəcəyik, öz aramızda bir adam seçəcəyik. İşin qaydası belədir. Amma mən istəyirəm Kaliningraddakı dostlarımız Azərbaycandakı dostlarına, qohumlara müraciət edəsinlər. Siz nə mesaj verirsiniz onlara? Buyurun. Mütləq, mütləq. Qurban bəy, mən həmişə bari, həmişə öz ailəmdən başlayıram. Siz də məni bağışlayın, bu axsaqqallardan da üzr istəyirəm. Həmişə öz ailəmdən, öz qohumumuzdan, qardaşımızdan. Burada oturan oğlanlardan mən əmmoğlu da var, dostlarım var.
Allah canına sağ olasın. Siz Bakı'da o Rus tanklarının qabağına çıxan oğlanlardan da var Qurban bəy burada. Oturan uşaqlardan, tankın qabağında oturan oğlanlardan da var. Yani burada uşaqlar hamısı öz aileleriyle əlaqə saxlayırdı, ama onu deyə bilərəm ki, Qurban bəy, lap düzünə qalanda bəli, Azərbaycanda uşaqlarla biz çox təşkilatçılıq şeyle məşğul olmuruq. Yani tam məşğul olmuruq. Mən qabaq Bakıda özüm olanda uşaqlarla görüşürdüm, bir yerde otururduk, dururduk. Elə 19-u oktyabrda da, yadızdadırsa, mitingə çıxanda. Yadızdadır, siz dediniz, çıxın başqa şuarlarla. Axı o vaxtı Əli Kərimli yalnız cəmaatın hansı şuarları idi onlarda? Müəllimlərin pulunu qaldırın, uşaq pulu verin, nə bilim nə verin. Yadızdadır, siz nə məsləhət görmüşdünüz onda? Elə ondan sonra mitingə son qoydu da bəs. Bəli, Qurban bəy. O vaxtı biz çıxdıq, uşaqlarla çıxdıq, girdik cəmaatın arasına, başladı qışqırmağa ki, istifa. Ondan sonra polislər töküldü. Bax, bu sözü biz qışqırandan sonra polislər töküldü, bizi dağıtdılar, apardılar. Burada hasəb çıxanı idi, hasəb çıxanı yox, o adliyə apardılar. Biz 50 nəfər idik. Pəna Hüseynli de orada idi. Biz orada gidəndə, içəri gidəndə, mən orada Pəna Hüseynli'yi gördüm. Bizdən qabaq aparmışdılar onları. Yani ki, bəli, Qurban bəy, biz sizin ideyanızın arxasından gedirik. Yani ki, bu sizin ideyadır. Ve bu ideyanı biz bəyənirik. Məsələn, şəxsiz arxasında yox ha. Şəxs arxasından getmirik. Biz sizin ideyanızın arxasında. Həmin bu ideyadır, bizi burada təşkilatlandıran, bizi burada bir yere yığan Qurban bəy. Ona göre de biz size öz minnettarlığımızı bildiririz. Estağfurullah, estağfurullah. Mənim borcumdur kardeş. Ve söz verir ki Qurban bəy, bu işi axıra kadar devam edecek. Eşk olsun, eşk olsun, eşk olsun. Sağ olun, sağ olun Qurban bəy. Allah kömək olsun. Teşekkürler, teşekkürler. Var olsun sözü.